İse keçi dalacağıq çox maraqlı bir idman növünə. Kimlərsə buna əyləncə kimi də baxa bilir, həvəskarcasına, amma kimlərsə buna peşəkar, məhz idman növü kimi buna yanaşırlar. Söhbət qılınc oynatmadan gedir. Əgər tarixə baxsaq, tutaq ki, onun kökü gedib çıxır orta əsrlərə, 15-ci əsrdən İspaniya, İtaliya, Fransadan gələn ənənələr ki var. Bugün də idman sahəsində qılınc oynatmanın ayrıca bir növ kimi, düzü 3 hissəyə biz bölə bilərik, rapira, şpaga və ayrıca qılınc növləri. Azərbaycanda nə cür inkişaf etdirilir bu idman növü? Gəlin tanış olaq. Bugün sizə qədim tarixə malik, hələ də aktuallığını qoruyan qılınc oynatmadan danışacağıq. Bu idmanda fiziki və zehni fəallıq eyni anda baş verir. Rapira və şpaga silah növləri, ikisi də sancan silah növləridir. Sabli onlardan fərqli olaraq kesici zərbələri malikdir. Bu idman növü kimi bizə qərbdən gəlib. Qılınc oynatma ilə hal-hazırda yəni oğlanlar və qızlar məşğul olur. Çünki yarışlar hər iki cinslər arasında keçirilir. İstənilən yaşda gəlib məşğul olmaq olar. Hətta bizim qılınc oynatma idman növündə veteranlar arasında yarışlar keçirilir. Əvvəllər əgər ancaq 11 yaşından qılınc oynatmanın məşğul olmaq olardı. Hal-hazırda 9-8, hətta olur ki, 7 yaşında uşaqlar cəlb olunur. Təsadüfən qılınc oynatmaya yazıldım. Uşaq vaxtı üçün çubuqlarla oynamağı çox sevirdi və dostlarımla falan. Ondan sonra yaxınlığımızda qılınc oynatma klubu var idi, oraya getdim. Tezə başlayanda qılınc oynatmaya çətinlik yaradır. Sonra öyrəşəndən sonra yəni bir problem yaratmır yarışda. Üzdəki olan giyim sabli, silah növünə aiddir. Əlavə giyinilir burada əlcəyi, silah saxlayan əli qorumaq üçündür. Fikir görürsünüz, burada divanit deyilən bir şey yerləşir. Deməli, üzərinizdən keçən naqil bura qoşulur. Zərbə vuranda aparatda bir fiksasiya olunsun. Şpaganın maskası fərqlənir. Yəni, onlar fikir verirsiniz, əlinizdəki ciketlə buranın materialı eynidir. Bir dənə də naqil olur arxada. Bir ucu taxılır elektrik ciketin üstündə, bir ucu isə əlinizdəki maskaya. Deməli, nəticədə belə bir şey yaranır, bütöv bir sistemdir. İdman sağlamlığın rəhnidir. Qadını həmişə cavan saxlayır. Təkcə qadını deyil, bu idman məşğul olan hər kəsi cavan və sağlam saxlayır. Mən də hər birinizə sağlam və gümrah olmanızı arzulayıram. Odur ki, mən qılınc oynatmağa davam edim, siz isə telesəhərə baxın.